Suqovuşanın turizm potensialının geniş olması gələcəkdə bura turistlərin böyük axın edəcəyini deməyə əsas verir. Artıq bu istiqamətdə əməli işlərə də başlanılıb. 1970-ci illərdə milli lider Heydər Əliyevin təşəbbüsü ilə tikilən Suqovuşan su anbarının ətrafında yaradılan istirahət parkı 7,5 hektar ərazisini əhatə edir. Park salınarkən ərazinin təbii relyefi qorunub. Ərazidə uşaqlar üçün əyləncə meydanı quraşdırılıb. Bir tane pergola, yani ki bisetka düzeltmişi. Bir de bu uşaq oyun meydançası. Bir de bu yumuşak rezində çekmişi. Hopşi haradasa ay yarıma bizi buranı təhvil vermişi. Bu rezin tərkibində uşaqların zədələnməməsi üçün. Bəli. Mən fəxr edirəm ki, yani ki bu artıq torpaq, işğal olunan torpaq uca bizdədir. Yani ki biz burada ürəklə, canla, başla fəaliyyət göstəririk. Küçə trenajorlarıdır. Artıq uca orta yaşlı adamlar, böyüklər, fərq yoxdur. Uca burada yaş hududu yoxdur. Həm workout, idman avadanlıqlarıdır. Yəni təmiz havada burada belə ambara, su ambarına, gölə baxaraq idman eləmək olur. 10 dənə söhbətgah var. 3 dizaynda verilib. İndividual bu park üçün hazırlanıb. 2023-cü ildin mart ayında Cənab Prezident İlham Əliyev tərəfindən Suqovuşan İstirahət Parkının təməli qoyulmuşdur. Elə həmin gündən başlayaraq Dövlət Turizm Agentliyi tərəfindən İstirahət Parkında işlərə başlanılmışdır. Və hal-hazırda artıq İstirahət Parkının belə deyə, hazır vəziyyətindən, yəni birinci mərhələsinin hazır vəziyyəti ilə tanış olursunuz. İstirahət Parkında turizm informasiya mərkəzi və onun tərkibində kafe, eyni zamanda avtodayanacaq, bundan başda estakada söhbətgahlar qurulaşdırılmışdır. İctimai sanitar qovşaqlar tikilmişdir. Parkda 3 qovkar turistlərin istifadəsinə verilib. Geniş yaşıllaşdırma işləri görülüb, 5000-ə yaxın ağac və kol əkilib. Birinci mərhələ çərçivəsində salınan İstirahət Parkının ərazisi su anbarının yaxınlığında yerləşən qədim Alban məbədinə qədər uzanır. ...1898-ci ildə inşə edilmiş bu məbəd Qarabağ zonasında Alban dini memarlıq məktəbinin elementlərini özündə ehtiva edir və bugün yerli əhəmiyyətli tarixi abidə kimi dövlət tərəfindən mühafizə olunmaqdadır. Suqovuşanda tezliklə turizm infrastrukturunun ikinci mərhələsinə start veriləcək və həmin çərçivədə məbədin ətrafındakı qədim tikillər konservasiya olunacaq. Deməli, öndən görülən yerdə, hansı ki sərsəng su anbarından su daxil olan hissədən digər sahilə doğru körpü salınacaq və su anbarının bütün ətrafı boyu turizm infrastrukturu yaradılacaq və həmçinin Suqovuşandakı tarixi körpü isə bərpa olunacaq. Ambarın ətrafında yerləşən Bayraq meydanı isə parka adaptasiya olunacaq. Suqovuşan su anbarı 96 min hektardan çox torpaq sahəsinin su təminatında rol oynuyor. Qəsəbənin 22 kilometr məsafədə yerləşən Naftalan şəhərinin turizm potensialı nəzərə alınaraq vahid turizm məkanına çevrilməsi nəzərdə tutulub.